Bax, burada gecə məmurlarla bir olub, işıqları söndürüb, 130 dənə ağac qırıblar, töküblər ki, bina tikəcək. İki binanın arasında yaşıllığı məhv eləyiblər ki, bina tikəcəklər. Bax, bu kişinin bağıdır. 35 ildir əziyyət çəkib, burada ağac əkib, yaşıllıq yaradıb. Tikirlər elə bil ki, böyük bir sədd tikirlər. Heç bir havanın keçməsi üçün imkan yox. Həyətlərdə ağacları qırıb binalar tikirlər. Yerli orqanları bula həm gözünü yumurdular, həm də ki, yəqin ki, əl verirlər. İndi buna son qoyulub, bunu mən bildirmək istəyirəm. Bu qaydanı pozan cinayət məsuliyyətinə cəlb ediləcək.